yüzlü şəhidlərimiz, qürur yerimiz, ad yerimiz. Hər zaman başımızı uca edən şəhidlərimiz, hər birimizlə qürur duyuruq. Qan yaddaşımız olan şəhidlərimiz, ad yerimiz. Vətən sizi, siz vətəni unutmadınız. Hər birinizlə, hər birinizlə qürur duyur, fəxr edirik. Bugün sizləri ziyarətə gəldik. Biz bunu özümüzə borc bildik. Hər kəsin borcudur ki, şəhidlərimizi unutmamaq, şəhidlərimizi hər an xatırlatmaq. Gələcək nəsillərə, övladlarımıza tövsiyəmiz, tapşırığımız odur ki, qan yaddaşımız olan şəhidlərimizi heç zaman unutmasınlar. O oğullar ki, bizlər üçün, gələcək nəslimizin firavan yaşamağı üçün öz qanlarından, canlarından keçdilər. İgid oğullar. Qürur yerimiz olan şəhidlər canlarından keçdilər azadlığımız üçün. Bizim canlı şəhidlərimiz olan qazilərimiz əzalarını, qollarını, bədənlərinin bir hissəsini itirdilər, gözlərini itirdilər, canlı şəhidə döndülər, qanlarını axıtdılar. Bizim Qarabağ torpağımızı, qan yaddaşımız olan Qarabağımızı mənfur düşmənlərdən azad etdilər. Bugünkü gündə hər birimizin borcudur. Dəmir yumruq kimi birləşək, ölkəmizdə firavanlıq, əminəmanlıq olduğu üçün bugün biz qürurla dayanırıq bu şəhidlərimizin qanı sayəsində. Var olsun şanlı müzəffər Azərbaycan ordusu, var olsun Ali Baş Komandanımız, var olsun Azərbaycan xalqı. Mən fəxr edirəm, Azərbaycanlıyam və hər yerdə qürurla, alın açıqlığı ilə Azərbaycanlı olmağımla fəxr edirəm. Dəniz xanım, buyurun bir iki təndir. Bizim üçün şəhidlərimizin ili yoxdur, əziz izləyicilərimiz. Gördüyünüz gibi 92-93 ilin şəhidlərinin qarşımızda olan 2-ci vətən müharibəsinin şəhidlərinin. Bugün göstərir ki, 93-cü ildə olan şəhidlərimizin intiqamını, qanını bugün bizim gənclərimiz aldı. Və buradan bütün şəhid ailələrimizə səbir diləyirik. Əziz Zəfər TV Az Xəbər saytının izləyiciləri, hər birinizdən xahiş edirik, hər birinizdən təmənnasız şəkildə şəhid ailələrimizin yanında olmalını istəyirik. Qazilərimizin yanında olmalı, maddi cəhətdən heç bir şeyə ehtiyacları yoxdur. Mənəvi cəhətdən ailələrimizin yanında olun. Onların başına bir sığal çəkmək, onların üzündəki gülüş yaratmaq onlar üçün hər bir şeydir. Və hər birinizi, bütün gənc nəsələ, heç orta nəsələ müraciət eləmirəm, bizim gənc nəsələ müraciət edirəm ki, hər zaman şəhid ailələrimizin qapısını açsınlar. Allah hər birinə rəhmət eləsin. Onlar bizim baş tacımızdır və ailələri bizə şəhidlərimizin əmanətidir. Bu əmanətlərə sahib çıxmaq bizim hər birimizin borcudur. Allah səbir versin, Allah bütün şəhidlərimizə rəhmət eləsin və biz var olduğumuz sürəcə hər zaman ailələrimizin yanındayıq, qazilərimizin yanındayıq. Allah onlara can sağlığı versin. Qazilərimiz bizim canlı şəhidlərimizdir deyə şəhidin şahidi qazilərdir. Hər zaman şəhid ailələrimizin yanında olduğu kimi qazilərimizin də yanındayıq. Sizdən də hər birinizdən dəstək gözləyirik və ailələrimizin yanında olmağınızı istəyirik. Bəli, biz bugünkü gündə bu yola çıxdıq, zəfərə addım addım bu uğurlu yolda bizə dəstək olan hər bir kəsə öz təşəkkürümüzü bildiririk. Hər birinizi səsləyirəm, şəhidlərimizin, qazilərimizin, qan yaddaşımız olan şəhid ailələrimizin hər birinin yanında olasınız. Dövlətimiz hər bir şəhid ailəmizə, qazimizə öz qayğısını, dəstəyini göstərir. Bizim isə ümdə borcumuz bu ailələrin yanında olub onlara mənəvi dəstəyimizi göstərməkdir. Hər birimiz fərd olaraq ailələrin yanında olmalıyıq. Şəhidlərimizin bizə əmanət qoyub getdiyi övladlarına, valideynlərinə biz sahib çıxmalıyıq. Onların yanında olmalıyıq. Yenə də sözümün əvvəlində qeyd elədiyim kimi mən fəxr eləyirəm ki, mən Azərbaycanlıyam. Mən fəxr eləyirəm ki, Azərbaycan Respublikasının vətəndaşıyam. Var olsun Azərbaycan Respublikası. Yaşasın Azərbaycanımız, müzəffər ordumuz, şanlı ordumuz, qürur yerimiz. Hər birinizlə fəxr eləyirik. Hər şeyi dövlətimizdən gözləmək olmaz və biz bir millət olaraq birləşməliyik. Bizim də borcumuzdur ki, bir millət olaraq, bir vətəndaş olaraq, bir xalq olaraq
ailələrimizin yanında olaq. Biz 9 milyon əhaliyi əziz edəcəyimiz. Yəni o qədər mi gücsüz olduq ki, biz 3000 şəhidə, 3000 qaziyə sahib çıxa bilmədik. Bu güc, qüvvət bizdə var. Müharibə dövründə, 44 günlük vətən müharibəsi dövründə xalqımız birliyini göstərdi. Əsgərlərimizə dəstək oldu, yardımlar elədi və o birliyi biz indi şəhid ailələrimizə göstərməliyik. Çünki onlar bizim şəhidlərimizin bizə olan əmanətidir. Şəhidlərimizin ruhunu şad eləmək üçün ailələrimizə dəstək olaq. Hər birinizə təşəkkür edirik. Zəfər TV azı izləməyi unutmayın. Qarabağ Azərbaycandır. Zəfərə addım addım. Çox sağ olun. Təşəkkür edirik.